Sarıyandan xoş gəl diyər kəsi. Chessborn TV-də bu gün əfsanə bir Armageddon oyun var. Bildiyiniz kimi şahmatçımız Şəhrəddin Məmmədov Norveç Chess 2020 turnirində ölkəmizi təmsil edir və ilk turdakı rəqibi yerli şahmatçı Tariyariyan idi. İlk görüşdə, yəni klassik oyunda görüş heçincə bitdi və tərəflər münasibətlərə aydınlıq gətirmək üçün Armageddon match mürazidlərlər Şəhrəmmətdarov ağlarda, qaralarda isə Tari Aryan var. Şəhrəyərin 10 dəqiqə vaxtı var, Tari Aryanda isə 7 dəqiqə var və vaxt artmır əgər görüş heçinsə bitərsə, qara var qalib gəlmir. Sayılacaqlar şərhlərsə qələbə qazanmaq üçün mütləq ki riskə getməli dostlar. Bu maraqlı oyunu mütləq sona qədər izləyin və bu videonun ən az 500 like-ədə far ümid edirəm ki, bu like hədəfinə çatmamıza dəstək olmuş olacaqsınız. Sözlə çox uzatmadan oyuna keçsən. Şəhriyar və Nəsel 4 gəlişlə başlayır. C4 E6 AT F3 D5 E3-ə isə AT F6 oynayır. Tariaryan və Memedov 1-ci gələrdə fili B2 xanasından oyuna çıxarmağa çalışır, fil E7-yə, fil B2. Rəqib qaltsın qurur Şəhriyar. 6-cı gəlişə debiddə böyük riskə gedərək öz ənənəvi gəlişinə yata keçərək J4 oynayır şahmatçınız və piyadasını rəqibə qurban verir. Tariaryan isə bir neçə saniyə düşünür, daha dəqiq desək, hardasa bir 30 32 saniyə düşünür və at şədər vuraraq piyada qurbanını qəbul edir Məmmədov isə işə başlayır. Top J1, piyadan J4-də verdi və topumuzu aktiv şəkildə oyuna daxil F5 ilə, ki, edir. F5 girişilə rəqib şahmatçı burada şahın qarşısındakı bir şədördəki atını müdafiə edir. Şəhriyar at C3 gəlir. Fir F6 girişindən sonra vəzir C2 xanasına oyuna daxil olur ki, növbətən Amədə uzun qala qorub və daha sonra rəqibin şahının üzərinə hücuma keçə biləy C6 D4 gəlir. Məmmədov mərkəzdə bir qədər möhkəm nadir. A5 uzun qalığırma atbidi də şəriə şah bibir yerə şahın da müdafiədir. Şar 8 gəlişindən sonra həm yerimiz h3 gəlişlə yavaş-yavaş hücumə başlayır. H3-dən sonra rəqibin atına hücum var. At a6 yeməyədir. Daha bir piyadasını rəqibə qurban verir oyunun mitdeş bir hissəsində h4-dən sonra əgər tariaryan fil açdır vursa idi at a4 və c h4 və ardınca f3 oynayaraq ağların növbətçi yerləşəmə məqsədi fil deyiz top h1 və top d j1 oynamaqla açıq olan h və j pətlərindən istifadə etməkdir. Bundan bir qədər çəkinə tərihəriyan və h4-də vormoy flaş 4 at f7 gələrək müdafiə olmaq çalışsa şərh yərsə at e2 yəşilə atını f4-ə manevr edib e altdakı piyadaya zərbə endirmək istəyir. a4 At F4 piyada var dəyişir B3 xansında bir qədər təhlükəlidir. Təbii ki, A xəttində top açıq xəttdə dayanır. Top E8 yeşirə Taliaryan E6-dakı piyadasını topla müdafiə edir. At H5 gəlir Şəhriyar və fikir versə həm at həmçində top rəqibin J7-dəki piyadasına zərbə endirir. Vəzir A5 at C5 yeşirə Şəhriyar atları dəyişdirməyə rəqabət təklif edir. Və əgər vurmasa təbii ki, At F7 istəyi var. Amma Taliaryan At H6 gələrək F7 xanasını bu şəkildə müdafiə edir və həmçində bəki də gələcəkdə at C4 ilə planlar düşünür Şəhriyar isə at H6 girişinə qarşı ən düzgün giriş tapır və F3 oynayaraq nə rəqibin atını J4-ə buraxır, həmçinin də vəzir J2 istəyini həyata keçirir. Ki, vərsə vəzir J2-dən sonra topla vəzir birləşir J7-yə baxır, həmçində H5-dəki atımız həmin xananı nəzarət altında saxlayıb, növbəti girişlədə izah edəcəm ki, vəzir J2-dən sonra tam olaraq əsas məqsəd nədir. F3 B5 Şəhriyar B5-dən sonra imkan vermir ki, burada şah çahında piyadalar dəyişsin, çünki piyadalar dəyişəcəy aldı, artıq xətlər açılacaq və Şəhriyarın şahın müdafiəsi zəifləmiş olacaq. C5 gəlir, müdafiənar burada bir gediş var. At C5-ə, D C əgər vursaq, vəzir A1, fil A1 və topa ver kimi çox gözəl bir mat var, amma təbii ki, bu vəziyyətdə at C5 gəlişinə bu da həmin atı vəzirlə ortdan götürmək ən düzgün gedişdir. C5 oynayan Şəhriyar rəqibi isə B4 gəlirəcək cavab verir Məhəmmədov. Vəzir re kimi oynayır və artıq yavaş-yavaş hücumunu qurmağa başlayır. Burada Məhəmmədovun istəyi nədir? Məsələn, sadə bir gəyişən göstərəm. Məsələn, əgər oyunda top B8 həmləsi olarsa, növbəti gəyişdə gəlirəm. At F7 şah verirəm. Atımı qurban verirəm rəqibə şah J8 xanasına gələrsə At F6 şah gördüyünüz kimi J fəra vermir çünki bağlamadadır. Şah burada F8-ə qaça bilər. Əgər At F6 vursa, vəzir J7 matdır. Yox, əgər Şah F7 vursa, yenə də vəzir J7 ilə rəqibi mat etmək mümkündür. At F7, şah R8, At F6. Əgər rəqib burada Şah F8 gələrsə, onda vururam. At D7. Burada bir neçə variant var. Şah F7 və şah R8 gəlişlərinə yenə də vəzir J7 gəlib mat eləyirəm. F D7 vursa, vəzir J7 şah, şah gəlir E7 qanasına 8e5 açıq şah atfiyəti vəzifətə dair də məsələdir. Şah d7-yə gedəndə də vəzir d7-ni vurub mat eləmək mümkündür. Yox, əgər hə, burada at d7-yə yəşən rəqib şah yəyə ye 7 oynasa, yenə də mat var. Vəzir g5 şah şayfiyətə vursa, belə g təm şəklində mata düşür. Şah d7-yə yəşən at e5. Bir də atla şah verirəm. Şah səyətdi və vəzir j7-yəşəndən sonra hər şeyi vurub burada mat edirəm. Gördüyünüz kimi, topu, atı, fili və hər şeyi vurub bu da yekunda d8-dən şahran mat eləməy mümkündür. Şəhriyarın çox gözəl bir strategiyası var. Vəzir j7-yəşəndən sonra Tariyar yan iç növdə vəzrakı şah verir, şah qaçır. c2-yə Şəhriyar şah, şah c1-də ona bərdi, amma şah c2-yə gəlməyə də b3-dəki pəlası müdafiə edir. Tari isə top yey ittigələrək, adı gördüyünüz kimi F7 xanasını qorumağa çalışır. Am artıq gezdi. Burada F7-ni tutursan, A1 gedir, top A1 yeyir. Artıq A2-dəki vəzir, ağların əzə şahmat cavərlər, topa 1, vəzir a1, fil a1, topa 1, arxına şəkil şah pey gəlir ki, topa 2 istəyib. Olmasın. Lövhədə şah pey 2, topa a3-ə Məmmədov. Burada rəqibin təhlükəsi fili dəyişir, çünki at c5 istəyi var. Atmişə desə vura bilmirik. Bağlamadayıq. At c5-dən sonra atla top birləşir, b1-dəki piyada ilə zərbə endirir. Atf6. Atf6 yerinə fil d3, əgər burada f4 gələrə yef atını E5 xansan oyuna çıxarmağa çalışır. Şəhriyar isə vəzir deyir ki, gələr və B4-də piyadanı istəyir. AT F5, vəzir B4. Topa hücum var, topa 8 şəhriyar vəziyyəti sadələşdirmək üçün burada topları dəyişdirir. Topa 1, topa 1, şaha 1-ə H6 gəlir. Tariyarın nəfəsi açır və J5-də ata zərbəndir. Şəhriyar isə vəzir B8-də rəqibin filini hədəfləyir. HJ, HJ ata hücum var, ataş 5, vəzir C8 şah qaçırış 7-yə Artıca G4 fikir verin Şəhriyar. Burada at hücmlər, atın qatacağı artıq E7 vururam və gördüyünüz kimi fil də rəqibin şahına açıq şah vermiş olacaq. D E fil E4 at C3 məmədə fili qaytarır D3 xanasına şah şəh altı vədir C atı 1-1 piyadaları dənləyir. Şah şə 5-dən sonra fil E5 at F5 edər vəzirinə G4-də gətirərək piyadasının yolunu açır. Top D7 C6 topa hücum var topa 7 şah şah pi 2 şaf 6 sonluğa diqqətə baxın əla bitəcək oyun c 7 yeşilə məmməd yaropiyaların vəzir aparmaq istəyir at 7 ilə rəqib qoruyur burada c 8 xanasına vəzir ektor şah şah 6 vəzir d 6 yeşilə ata hücum var şaf pi 7 və istə 10 gedişdə şəhriyar nöqtəni qoyaraq vəzirini qurban verir rəqibin atına vəzir 7 yeşilindən sonra əgər rəqib şah 7 vurarsa D8 burada hətta ata belə çevrilmək mümkündür ki, D8 aldıqdan sonra qımışan aşağı var, Şəf 7 və at ah, A7 yeşi ilə bu oyunu qələbə ilə bitirmək mümkündür və vəzir 7 yeşəndən sonra tariyarıyan. Təslim olur və Şərir Məmmədov günün yekununda 1.5 xal öz aktivinə yazdıran şahmatçı olur. Şəhirləri təbrik edirəm, təbii ki, bu qələbə münasibətilə. Sabatda daha ağır bir oyun var şahmatçımız qara fiqurlarla güclü Fransa şahmatı Ərza Firocu ilə öz üzəgə yerəcək -Yer və həmin oyunda kanalımız vasitəsilə 20:00-da sıvır canlı yayınlanacaq. Və dostlar nəzərə salaraq ki, bütün oyunlar kanalımızda canlı yayınlanırsa və yanğarda izləməyə. Unutmayın, mütləq oyunvarda fikirlərinizi, rəy görməsinə yazmada unutmasanız lap gözə olar. Yekun da video bəyənib kanala abunə olsanız lap gözə olar. İnşallah sabah səhərinə hər kəsi gözləyirik. Sağ olun, keçən sıxərlə qalın.